Xəbər verdiyimiz kimi Ermənistan silahlı qüvvələrinin ötən gün törətdikləri təxribatın qarşısını alarkən şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Vidadi Nizamioğlu Zalov dəfn edilib. Cənazəsi Saray qəsəbəsində yerləşən Şəhidlər xiyabanında torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin ailə üzvləri, yaxınları ilə yanaşı rayon icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının, idarə və təşkilatların rəhbərləri, eləcə də ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəhid atasının dəfn mərasimində azyaşlı oğlunun fəryadı ürəkləri dağlayıb. Sözü gedən görüntüləri təqdim edirik. İsmail fəm ya vidadi bin nizami idâ ətâ kəlmələkânil müqarrabanı rəsuləni min indillahi təbarək və teala və səaləkə ən rabbi kvən nəbi kvən dini kvən kitabi kvən qiblət kvən ənvət kəfəlaq və ən əymət.